Salam əziz şagirdlər, əvvəlki iki videoda sizlərə passive voice-in nəqli cümlədə və sual cümlədə çevrilmələrini izah etmişdim. Bu dəfə isə choosing sentences in passive, məşğul növdə cümlələrin tapılması. İmtihana belə də düşə bilir, yəni şərtdə demir change the sentence into passive, cümləni məşğula çevirin demir, deyir məşğulda olan cümlələri seçin. Bu zamanda nədən istifadə eləməli? Məşğulların düsturu, to be, üstə gələk verb 3. Birinci cümlədə var, to be var, was. Sonra da verb 3, qaydalı fiillərində verb 3-ü bilirik, ed ilə düzəlir, düzdür. İki də to be verilib, was, amma sonra verb 3 yoxdur, sifət gəlib, səhvdir. Üç də was, amma yəni cümlə düz deyə, məşğul deyil də, yəni bu cümlə məşğul olması üçün was verb 3 olmalıydı, yoxdur. Necə Azərbaycan dilindəki deyəndə, məçhud olan cümlələrə baxın, baxırsınız, tapın, baxırsınız şəkilçilərə, ı şəkilçisi, ın şəkilçisi, nın şəkilçisi. Burada da to be istəgər verb 3 olmalıdır. Dördüncü düzdür, has been granted, 1-4-də. İkinci sualda da yenə məçhud olan cümlələr, bir də to be was, verb 3 də var, awarded, düzdür. İki də was, amma verb 3 yoxdur. Üç də was, işləmiyim, the boxer isim gəlibdi, amma dörddə has been awarded. Baksiyor, təcəllicə mükafatlandırılıb. 1-4 avaryon. Üçüncü sualda bir də were written, düzdür. İkinci metin to be yoxdur. Üç də has been used, düzdür. 1-3. Dörddə isə metinlə to be yoxdur. 1-3 D variant. Dördüncü sualda birinci cümlədə metinlə to be yoxdur. İki də var, has been, verb 3, appointed. 3-də has been appointed, 4-də has, sualda olduğuna görə ortaya mübtədə, sonra been appointed, düzdür, 5-də də has been yoxdur, 2-3-4, B variant. 5-ci sualda 1-də has been yoxdur, 2 has been given, 3-də has been given, 4-də də yoxdur has been, 5-də də has been given, deməli 2-3-5, Y variant. 6-cı sualda bir də var to be is, amma been veriblər, is ilə been olmaz. B-də I ilə been olmaz. C-də ümumiyyətlə to be yoxdur. D-də də var to be are, amma sonra verb 3 gəlməyib. Y-də is, araya girib də zərfli, sonra bought. Yəni to be, verb 3, is bought. Süddən hazırlanan şokoladlar əsasən qadınlar tərəfindən alınır. 7-ci cümlədə bir də was ilə been olmaz, a getdi. B-də ümumiyyətlə yoxdur to be. C-də var, was, amma sonra verb 3 gəlməyib. D-də də was, verb 3 yoxdur. Y variant, was, found. Found da hansı fiilin üçüncü forması da find. 8. Bir də was, amma bu məşğul növ deyil, çünki verb 3 yoxdur. 2-də were collected, düzdür. 3-də were. Sonra verb 3, yəni fiilin üçüncü formatı. Məşğul olan düsturu necə idi? To be istəyir verb 3-də. Verb 3 dediyimiz participle to-dur, yəni yoxdur. 3 getdi. 4-də has been elected, düzdür. 2, 4, S. 5-də isə ümumiyyətlə heç to be yoxdur. 9-cu sual, 1-də to be var, is, amma sonra verb 3 gəlməyib. 2-də were, looked, doğrudur. To be istəyir verb 3. 3-də has been done. To be istəyir verb 3 doğrudur. 2, 3, 4 niyə səhvdir? Çünki they was ilə başlayan cümlələr məşğul növ deyil. Metin they was ifadəsi daha doğrusu məşğul növ deyil. Çünki burada was, they-nin was-udur. Bu da var deməkdir. Buna görə də cavab oldu 2, 3, D variant. 10-cu sualda bir də a, won, düzdür, to be. Verb 3, where, geyinmək sözünün üçüncü formasıdır. Belə jaketlər geyinilir qadınlar tərəfindən. 2-də veriblər are, amma verb 3 yoxdur, səhvdir. 3-də was, verb 3 yoxdur, səhvdir. 4-də də was, wait. Pasulka, bağlama 2 dəfə çəkildi. 1-4-də. 11-ci sualda 1-də has been, verb 3 gəlməyib. 2-də uşaqlar bəzən fikirləşirlər ki, are da var. To be də var, used, verb 3 də var. Yox, burada baxın, are, used-un, məşğulun düsturu necə idi? To be, istəgər verb 3. Buradakı to be, are, verb 3-ün, yəni used-un to be-si deyil. Burada are, deyənin, there are ifadəsidir bu, there is, there are.
Onun sualıdır. Ona görə biz harada görsəz ki, there is, there are, var, o cümlə məhsulunur, o birləşmə məhsulunur deyil. İkini çıxdıq. Üç doğrudur, are asked. Dörddə də has been heard. Üç, dörd, de var yani. 12-ci sual, bizdə have been, sonra böbüç yoxdur. İki düzdə has been used. Üçdə a ask düzdür. İki, üç. Dörddə də is there, yenə bu məhsulunur sayılmır. Çünki there is, there are, is there, are there birləşməsini biz məhsulunur götürmürük. Üçüncü sual. İlk baxışdan bütün variantlar düz görünür. Birdə to be, were, sonra sent. Böbüç, iki də were, sent. Üçdə a, böbüçdə var written. Dörddə də were, written. Bəs niyə belə olub? Şagirdlər çətinlik çəkirlər ki, hansı düz olacaq. Belə testlərdə diqqətli olaq. Əgər sual cümlələrin axırında sifət işlənibsə, o zaman cümlə məhsul növdə deyil. Nə üçün? Çünki bizim məhsul növü düsturu belə idi. To be üstə gəl böbüç. Burada to be elə bir sifətə aiddir. Were the tickets expensive? Biletlər baha idi. Yəni, were expensive-dən işlənib burada. Sent sözü ilə işlənməyib. Amma qısa olaraq yadınızda saxlaya bilərsiniz ki, sual cümlələrinin sonunda sifət varsa, o cümlələr məhsul deyil. 2 ilə 3 çıxdıq, 1, 4. 14-cü sualda da baxın, 2-nin axırında happy, xoşbəxt sifət, 4-ün axırında talented, çalışqan sifət var, deməli məhsul deyil. 1, 3, 1-də were invited, 3-də də were taught. 15-ci sual, 1-də was explained, düzdür. 2-də də will be accepted verb 3 düzdür. 3-də is, sonra verb 3 yoxdur, səhvdir. 4-də də dediyim kimi is there, yəni there is, məhsulunuz deyil, 1-2. 16-cı sual, 1-də to be də var, is, verb 3-də var, gəzət doğrudur. 2-də will be accepted doğrudur, 1-2. 3-də was, sonra verb 3 yoxdur. 4-də isə axırda fresh sifət var, sifət olanda məhsul deyil, 1-2 də var yəni. 17-də də 2 ilə 3-ün axırında baxın, capable, talented, bacarıqlı və talantlı sifətləri işlənib. Deməli, onda o cümlələr məhsulda deyil, çünki orada to be, verb 3-ün yox, sifətlərin to be-sidir. Doğru cavab 1, was taught, uşağa öyrədildi yazmaq və 4, uşağa öyrədilir rəqs eləmək, is taught. 18-də də 2 ilə 3-ü çıxırıq, axırda sifətlər var. Məhsul deyil, bir düzdür, was given, sual olduğuna görə ortaya dinə giribdir, dörddə də həmçinin was given. 19-un sualda bir düzdür, is, kavət, yəni to be də var, böbüç. 2-də dera görən kimi dərhal çıxırsız, dera getdi. 3-də baxın, axırda a, performed, düzdür, deməli doğru cavab 1-3, dörddə də have been, sonra böbüç yoxdur. 20-ci sualda da bir düzdür, is, kavət. 2-də they were səhvdir, 3-də have been və 3 yoxdur səhvdir, 4-də birinci is məhsul olması da, 2-ci filmizdən sonra gələn are shown, filmlər göstərilir, 1, 4, yeah. 21-ci sual, bizdə axırda cheap, ucuz sözü var, sifətdir, sifət olanda məhsul deyil, 7, 3-də zera, there is və there are ifadələrdə məhsul deyil, 2, 4. Hansı variant B. 22-də də 2-ni çıxırsız, A-daya məhsul deyil. 4-ün daxilində expensive sifət işlənib məhsul deyil. 1, A made, 3-də A made, 1, 3, B variant. 23-cü sualda da 2-ni çıxdıq, axırda small sifət veriblər. Deməli, R made-ə yox, small-a aiddir. 4-də də A-daya səhvdir. Məhsul növ deyil, çünki are made-ə yox, they-ə aiddir. Bizim məhsul növün düsturu belə ki, to be üstə gəl, verb 3 olmalı. Yəni, to be verb 3-ə aid olmalı. Üçdəki kimi, a, made. Birdəki kimi, a, made. 1, 3, ye. 24-cü sual, birdə to be is, sonra verb 3 listen, düzdür. İkidə axırda important sifət var, səhvdir. Üç düzdür, wasn't və bidin. Dörddə də axırda good sifət var, səhvdir. 1, 3, se. 25-ci sual, 1-də is spoken doğrudur, 2-də axırda expensive sifət var, 4-də axırda valuable, dəyərli sifət var, səhvdir, 3, wasn't forgiven, 1-də 1, is spoken, yeah. 26-da 1-də a made doğrudur, 2-də a deyə, bir neçə dəfə demişəm, əvvəlki testlərdə məhsul deyil,
4'ün axırında expensive sifət işlənim səhvdir. 1, 3, B. 27-ci sual. 2-də dera, yenə məçhul növ deyil. 4-də də axırda valuable sifət işlənim məçhul deyil. 1, A, made. 3, A, made. B. 28-ci sual. 2 ilə 3-ün axırında sifət işlənim true və serious. Deməli, bu cümlələr məçhul növ deyil. Məçhulumuz 1-dir, was, read. Və 4-dür, was mentioned, A variant. 29-cu sualda 1-də to be var, are, sonra verb 3 var, sold, düzdür. 2-də axırda woolen sifət işlənib, səhvdir. 3-də də a, sonra woolen sifət gəlib, verb 3 yoxdur, səhvdir. Amma 4-də are, to be, yəni sonra mübtədə, sonra verb 3 sold, düzdür. Hazır kəsimlər burada satılır. 1, 4, A variant. 30-da, 1-də to be, are, sonra made, düzdür. 2-də to be, are, sonra yoxdur, made filan verb 3 səhvdir. 3-də a, made, düzdür. 1, 3, 4-də də axırda expensive sifət veriblər, səhvdir, doğru cavab 1, 3, a. 31-də də 1-də a, sorted, düzdür, to be verb 3. 2-də are, amma verb 3 yoxdur, səhvdir. Üstə daxırda good sifət işlənib səhvdir. 4 amma yenə düzdür. Are cultivated. Kahı toxumları bu dövrdə əkilir. Deməli, doğru cavab 1 və 4 C variant. Becərilir daha doğrusu. 32-ci sualda 2-də was, görürsünüz, sonra to be yoxdur. 4-də də a deyə. Məçhulluq sayılmır orada, çünki A orada repaired sözünün verb üçün yox, dayanın olur, ona görə səhvdir. Bir düzdür, will be baked, verb 3. Üçdə də will be repaired, verb 3 düzdür, 1, 3. 33-cü sualda bir daxırda beautiful sifət var, səhvdir. Dörddə də is, daya məçhulluq deyil. 2, 3, will be sung, will be played. Hansı variant oldu? A. 34-cü sual, bir də has been, verb 3 yoxdur, səhvdir. 2 doğrudur, hasn't been warm. 3-də will be baked, düzdür, 2, 3. 4-də isə axırda ready sifət veriblər, səhvdir, 2, 3, A. 35-ci sualda, bir də was made, doğrudur. 2-də amma was papyrus gəlib, yəni verb 3 gəlməyib, səhvdir. 3-də were wrapped, doğrudur, 1, 3, C variantı. 4-də isə is, sonra verb 3 yoxdur isə. 36-cı sualda, deməli, 1-də were made, düzdür. 2-də were deyə ifadəsidir, səhvdir, deyə were-dür. 3-də də axırda original sifət işlənibdir, səhvdir. Deməli, doğru cavab 4-dür, were imported və 1-dir were made, isə variant. 37-ci sualda 2-ni dərhal çıxırıq, was-a ifadəsi olduğuna görə. 3-də də necə ki deyirik, sual cümlələrin sonunda sifət olanda yəliyal deyil, həmçinin məçhul növ deyil, sual cümləsinin sonunda sifət işlənəndə məçhul deyil, həmçinin sual cümləsinin sonunda yəli əvəzi ilə işlənəndə cümlə məçhulda olmayacaq. Nə üçün? Çünki bu cümlədə də to be, yəni was, verb 3-ə fixed sözünə yox, yours sözünə aiddir. Baxın, was the car yours? Maşın sənindir. Hansı maşın dünən təmir edilən, burada artıq feili sifətin təyin funksiyasında işlənməsidir. Yəni, axırda sifət gəldiyi kimi yəli əvəzliyi də gələndə cümlə məhsul deyil. Ona görə 3 səhvdir. Bir doğrudur, to be, was, sonra mübtədə, sonra verb 3, destroyed. 4-də də was, fixed, C variant. 38-ci sualda birinci cümlənin sonunda urgent. Təciri sifət işlənib, deməli cümlə məhsulda deyil, çünki was made-in yox, sifətindir. Və üçüncü cümlənin də sonunda experience, təcrübəli sözü işlənib, səhvdir. 2, 4, sifət olanı məhsul deyil. 39-da da, 1 ilə 3-də sonunda sifətlər işlənib, woolen yundan hazırlanmış, necessary vacib, səhvdir. 2 doğrudur, to be, were, sonra sold, verb 3, 4-də də were, made, 2, 4, C variant. 40-cı sualda, 1-də to be-də var, verb 3-də is used. 2-də axırda taste sifət var, getdi. 3-də də there is, məçhul növ deyil, səhvdir. 4 düzdür, is used. 1, 4, B variant.
41-ci sualda, bir də yenə axırda soft sifət işlənibdir, deməli cümlə məhsul olmayacaq. 2-də is used, düzdür. 3-də to be var, was, amma sonra verbis yoxdur, səhvdir. 4-də də is used, doğrudur. 2, 4, D variant. 42-ci sualda bir də have been, verbis yoxdur, səhvdir. 2-də to be, was, sonra appointed, verbis doğrudur. 3-də də has been signed, doğrudur. 2, 3, 4-də isə was-dan, yəni to be-dən sonra verbis yoxdur, B variant. 43-ci sualda bir də has been typed, doğrudur. 2-də was-dan sonra verbis yoxdur, səhvdir. 3-də were left doğrudur. 4-də isə axırda new sifət işlənib. Səhvdir 1, 3. Deməli, cümlənin sonunda sifət yəli əvəzi işlənəndə məhsul deyil. Həmçinin there is, there are ilə başlayanda cümlə məhsul növdə olmur əsasən. 44-cü sual. 1-də was. Sonra verbis yoxdur, səhvdir. 2 düzdür, was found. 3-də there was the səhvdir. 4-də də was interrupt. 2, 4, D variantı. 45-ci sual. Bir də to be var, was. Sonra verbis gəlməyibdir, səhvdir. 2 doğrudur, a built. 3-də də was added, doğrudur. 4-də də there was, məhsul deyil. 2, 3, A variantı. 46-cı sual. Bir də has been left, məhsuldur, doğrudur. 2-də has never been, sonra verbis yoxdur. Deməli, bu adi zamandır, məhsul deyil, getdi. 3-də was great, verbis yoxdur. Amma 4-də was hidden, hide, gizlənmək sözünün üçün formasıdır. Brian'ın məktubları yastanın altında gizlədilib. 1, 4, A variant. 47-ci sualla 1-də have been, verbis improved, doğrudur. 2-də there are safety. 3-də has made, məlum növdür, məhsul deyil, çünki bin olmalıydı. 4 düzdür, were left. To be, üstə gəl, verb 3-də, yəni 1-də have been improved, 4-də də were left. 1, 4, B. 48-də 1-də axırda amazing sifət var, səhvdir. 3-də də there was, məhsul növdür, deyil, səhvdir. 2 düzdür, had been collected, 4-də də was awarded, S. 49-cu sualda 1-də has been, verb 3 yoxdur, səhvdir. 2-də was, found, doğrudur. 3-də was, amma sonra verbis yoxdur, getdi. 4-də was interrupted, verbis də var. Helen'in nitqi kəsildi, dayandırıldı. 2, 4, B variantı. 50-ci sualda bir daxilə delicious sifət var, səhvdir. 2-də də was shining, davam edici zamanda məhsulunur deyil. Məhsul 3-dür, was being tested, keçmiş davam edici zaman məhsulu. 4-də də was borrowed, doğrudur, 3, 4, A. 51-ci sualda has been solved, doğrudur. 2-də axırda difficult sifət var, səhvdir. 3-də to be, were explained, doğrudur, 1, 3. 4-də isə has been, sonra verb 3 yoxdur, D variant. 52-ci sualda da 1-də was, sonra verb 3 yoxdur, getdi. 2 düzdə has been improved. 3-də there was, məhsul deyil, səhvdir. 4-də də was examined, doğrudur, 2, 4, Y variant. 53-cü sualda 2-də axırda beautiful sifət işlənibdir, məhsul deyil. 4-də də baxın, adi bitmiş zamandır, məlum növdə. Haven't you been? Sonra verb 3 yoxdur. 1-də is, sonra mübtəda visited. Parka tez-tez baş çəkilir turistlər tərəfindən. 3-də deməli is visited. 1-də də has been declared 1-3 A variantı. Və 54-cü sualda da deməli, 4-ü dərhal çıxırıq, were there, məhsul deyil, çünki necə there is, there are, məhsul deyil, həmçinin onların keçmişdə məhsulun olmurlar. 1-də isə axırda brilliant, parlaq sifəti verilibdir, səhvdir. 2 doğrudur, to be, was, sonra concluded. 3-də də were, sonra restored, verb 3, köhnə şəkillər nəhayət bərpa edildi. 2-3, C variantı.